Sabunçuda düz yolun qırağında bir dənə evimiz var ki, 6 otaq, 12 daş kürsüdə. Xanımlar və cənablar, hər kəsi buradan salamlayıram. Yenə dediyimiz kimi Allah evi olmayanlara Allah ev qismət eləsin. İnan Allah, qiymət də şok bir qiymətdir. Tam əşyalı bir dənə elektron sisteminin istisna olmadan çıxmaq şərti ilə bütün əşyalar inşallah Allah izniyle gələcəksiniz, görəcəksiniz. Heç ev sahibinin söhbət eləyəcəksiniz o barədə. Deməli söhbətimiz nədən gəlir? Evimizin yuxarısında 3 otaq, aşağısında da 3 otaq, amma bir dənə nüans var ki, bir balaca aşağıdakı evlərə, yəni otaqlara təmirə ehtiyac var. İnşallah ki, yenə dediyim kimi yolun qırağındadır. Allah ev olmayanlara Allah ev qismət etsin. Buyurun, bax. Birinci girişimizdə otağımızın bir yataq otağı bax burada yerləşir. Belə bir yataq otağıdır. Çox iri yataq otağı. Bizim qonaq otağımız kirayə üçün kim istəsə alsın, kirayə rahat şəkildə verə bilər və onu da deyim sizə ki, çox rahat bir yerdə yerləşir, düz yolun qırağında. Bu da bizim üçüncü otağımız. Hal-hazırda. Deməli bax buranın mətbəxini istəsiniz burada balkon kimi yer var. Bunu köçürdük, buranı da otaq etmək mümkündür. Yəni burada o imkan yaradılır. Çünki yataq otağı burada yerləşir bir dənəsi. O mətbəx bağlayıb balkon kimi o yüzden açmaq olar. Onun da yerini sizə göstərəcəm inşallah. Bu bizim sanitar qovşağımızdır. Evdə iki dənə sanitar qovşağı, biri aşağıda, biri yuxarıdadır. Dediyimiz kimi o mətbəx də bu yüzdə idi. Bu mətbəx də buradan divar açsan, oranı bağlayırsan, buranı böyüdürsən, mətbəx deyirsən. Bax, kürsümüz budur. Bax, hal-hazırda, bax, hündür bir evdir, yəni iki mərtəbə demək olar. Evimiz hal-hazırda, bax, monolit betondur. Bizim sanitar qovşağımız da aşağıda birinci mərtəbədə. Cüzi təmirə ehtiyac var. Giriş bax beləncə idi. Və girişimizin birində otağımızın biri beləncə bir otaqdır. Otaqlar həqiqətən bax, buranın otaqlar iridir. Kesit alıq inşallah. Buradakı otağını sizə göstərim. Çox böyük, həqiqətən çox böyük. Evimiz həqiqətən bir gündə qiymətə görə dəyər və sonda qiyməti deyəcəm. Qulaq asın qiymətə, həqiqətən özünüz də görürsünüz, həqiqətən bir şok bir qiymət və bizim saytda, bizim hal-hazırda səhifəmiz ucuz evlərlə səhifəmiz başlayır və ucuz evlərlə də inşallah Allahın izni ilə çıxardırıq. O insanlar var ki, evlərə ehtiyac var və bir dedim kim də almaq istəsə buyursun inşallah. Bizim əlaqə nömrəmiz var 050 466 1391 ilə əlaqə saxlaya bilər. Bir dənə bu ev ora təmirə ehtiyac var. Qiymətimizə gəldikdə isə qiymətimiz son qiymət 55 min manatdır. Yenə dediyim kimi elektron sistemi çıxma, əşyalı evimiz satılır, Sabunçuda düz yolun qırağında. Sağ olun, var olun, Allaha əmanət olun.